Salam dəyərli izləyicilərimiz, müştərilərimiz. Sizlərə Həzrət Əli Dini Dükanının yeni ünvanını təqdim edirik. Əvvəlki ünvanımız ilə üzbəüz yolun qarşısı tərəfində dükanın reklamının altında içəri daxil olursunuz. 10 metrə irəli sağ tərəfdə yolunuzu gözləyirik. Əlinin fəzilətində bu cümləni demək istəyirəm ki, Əli haqqın meyarıdır. Əlini tanıyan haqqı tanıyır. Hər adam haqqında bu söz deyilmir. Əliyyum mə'əl haqq və haqq mə'əli. Əli haqq ilədir, haqq Əli ilədir. İstəyirsənsə haqqı tanıyasan, Əlinin yanında olanlar həqiqətə qovuşurlar. Həqiqətə bağlanıblar. Peyğəmbər ona dedi ki, ya Əli, mömin səni sevər və münafiq sənə düşmən olar. Yəni imanla əlaqəli məsələdir. Mömin, o adam ki, ürəyində iman var, özü deyirdi ki, qılıncla möminin başına da vursam yenə də məni sevər.